E salamlar. Mən bu gün dərsimizdə sizə ə, əsasən inteqrasiyanı, yəni müsahibədə əsasən inteqrasiyanı necə qurmaq lazımdır. Ə, müsahibədə desələr ki, məsələn, öz fənninlə hər hansı bir mövzunu başqa bir fənnin mövzusu ilə inteqrasiya elə hə motivasiyanın tədqiqat sualı necə quraq, necə maraqlı edək ki, onların xoşuna gəlsin. Yəni bunlara aid bir neçə misal mən sizə vermək istəyirəm. Məsələn, e, süə diyə bilərlər ki, ixtisasınız ana dilidir. E, Təsvir incəsənətlə inteqrasiya edin. Yəni orada duruxmamaq lazımdır, çaşmaq lazımdır ki, bir az yaradıcı olaqsız. Və özünüzün e, beyninizdə canlandırdığınız əsasən misalı deməyiniz daha onların xoşuna gələr. Çünki ortada psixoloqdu olur. Əzbər bir şey deyəndə istərsimiz hiss olunur. Amma öz düşüncən olanda, həmen ana uyğun bir yaradıcı fikri gətirəndə, inanın ki, insanı bir neçə pillə önətləyir. Məsələn, deyirik ki, ixtisasımız ana deyil, ixtisasın anadir. Təsvirin keçənətdə inteqrasiyə görə necə eləyirsən və yaxud da deyə bilər ki, ən hansı bir istədiyin fənnlə elə. Elə də deyə bilər, fənnin adını da deyə bilər. Məsələn, deyə bilərsən ki, hərflərim şagidlərə, hərflərin yəni şagidlərə şəklini mənə bu yaxda rəhletməklə öyrətmək həm Azərbaycan dilinə həm də təsvincə sənətin birlikdə təzahürüdür Yəni hərfləri şagidlərə şəklini çəkməklə, rəngləməklə öyrətmək, hərif harda olur? Ana dilində şəklini çəkməyə rəngləməyə harda olur? Təsvir incəsənətdə. Bəli, artıq mən iki fəni inteqrasiya edəmiş oğuldum. Deməli, hərfləri üzərində uşaqlar işləyirlər, şəklini çəkirlər, rəngləyirlər. Bu olur ana dilinə təsvir incəsənətinin inteqrasiyası. Və yaxud da deyə bilər ki, Ə e, riyaziyyatla e, təsirincə sənəti inteqrasiyə deyə bilərsən ki, məsələn, kəsrləri, dairələri, meyvə şəkilləri, sayları, hesablamaları və s. də buna aid olan şeylər. Bunları çəkmənlə uşaqlara öyrətməyim riyaziyyatla təsvir incə sənətinin qarışıqlı əlaqəsini göstərir. Baxın, bunlar fənlərarası inteqrasiyadır. Sayı, hesablamanı, kəsri, dairəni, meyvə şəkilləri, bunları çəkirik və bunları şagirdlərə öyrədiriksə, bunlar hansı mövzularda riyaziyyatdadlar. Bunları çəkməklə öyrədiriksə, bu da olur təsvir incə sənətə. Və ya uxta deyə bilər ki, bədən tərbiyəsini, müəyyətdə ixtisasın fiziki tərbiyəsidir. Fiziki tərbiyə ilə riyaziyyatın inteqrasiyası deyə bilər. Və ya ixtisas vəziyyətli bədən tərbiyəsi ilə. Deyə bilərsən ki, idman hərəkətlərini saydan, bucaqlardan istifadə edərək uşaqlara öyrətməyim bəli fizika dərbi yanadır riyazi qarasında inteqrasiya kimi olmuş olur idman hərəkətlərini ə, saydən bucaqlardan istifadə edərək qurmağımız sonra deyə bilər ki texnologiya texnologiya fənnində və texnologiya fənnini ana dildən inteqrasiya ilə deyə bilərsən ki hərfləri plastilinlə düzəltməyimiz texnologiya fənnini ilə ana dilinin inteqrasiyası olmuş olur və yaxud da deyə bilər ki həyat bilgisini riyaziyyatla inteqrasiya ilə həyat bilgisində məsələn biznessənsə nə öyrənir heyvanları, yəni dünyanı da həyatımızı. Deyə bilərsən ki, heyvanların qaçış sürəti, sonra həşəratların ayaq sayıları, çayın sürəti, çayın axımı, bunların riyazi əməllərdə istifadə olunması ə, həyat biliksinin riyaziyyatla inteqrasiyasını göstərmiş olur. Yəni bunlar müsahibədə çox-çox çox verilən suallardır və inanın ki, insana nə qədər kömək elmiş olur. Yəni sən öz fənnini başqa bir fəndən əlaqələndirib deməy. Belə qurtum, e, nə demək olar ayrı? E, demək olar bir e, dəqiqə. Məsələn, nənə e, nə, nə deyək? E, Azərbaycan, məsələn, Ədəbiyyatla deyə bilərdi ixtisasın ədəbiyyatdır. Tarixlə inteqrasiyadır. Məsələn, deyirəm ki, Sovet dövrü Azərbaycan ədəbiyyatı bu ədəbiyyatdadır və Sovet hakimiyyəti dövründə Azərbaycan bu tarixdədir. Məsələn, iki fəndə də bu eyni mövzular var. Mən bunları inteqrasiya edə bilərəm və kənararası inteqrasiya. Və yaxud da yenə ədəbiyyatla tarix arasında inteqrasiya deyə bilərsən ki, Məmməsüyin Şəhriyarın Stalinqrad qəhrəmanları şeiri ilə bu, bu Stalinqrad qəhrəmanlar şeiri əsasən hansı mövzudadır? İkinci Dünya müharibəsi mövzudadır, yəni ədəbiyyatçılar bilirlər. Onun İkinci Dünya müharibəsi dövründə Azərbaycan, yəni tarixdə belə bir mövzu var. İkinci Dünya müharibəsi dövründə Azərbaycan. Bu mövzudan inteqrasiya edə bilərəm. Yəni dediyim kimi özünüz də yaradıcı rəisür öz beynin məhsulunuzu da irəli sürüb öz, öz fikrinizi də deyə bilərsən. Sadəcə indi bunlar mənim inteqrasiya elədiklərimdir. Fənlər arasında, yəni fənlərdə nə dilədik məlumatlar əsasında inteqrasiya də bu mənam. Yəni hər ki şərt deyil ki, bunu deyəsiniz. Yəni ürəyin istəyən mövzunu əsas odur ki, ortaq ortaq məxrəc olsun. Və yax da deyə bilərsən ki, Sultan Sultan, Sultan əsla. Süleyman Üstəmin Təbrizim şeiri ilə bu ədəbiyyatdadır. Tarixdə türkmençə müqaviləsi. Çünki Süleyman Üstəmin Təbrizim şeiri nə haqqındadır? Azərbaycanın parçalanması mövzusundadır. Deməli bu yenə ədəbiyyatla tarixi inteqrasiya edilmiş oldu. Sonra, sonra nə deyə bilərik? Şey, bədii üslub Azərbaycan dilində bədii üslub adlı mövzu var və ə, ədəbiyyatda da bədii təsvir və ifadə vasitələri var. Bəli, ayrı-ayrı mövzulardır, ancaq fənləarası inteqrasiya qurmuş olur. Bədii üslub Azərbaycan dilində nədir? Bədii təsvir və ifadə vasitələri təh ədəbiyyatdadır. Və yaxud da publisistik üslub. Bu hardadır? Azərbaycan dilində sənə mövzunu deyə bilərsiniz. Azərbaycan dilində publisistik üslubu. Sən ayrı hansı fənnlə inteqrasiya edə bilərsən? Deyə bilərsən ki, tarix fənnində mədəniyyət mövzunla inteqrasiya eləyə bilərik. E, sonra və yaxud da fənd daxilində da inteqrasiya eləmək olar. Fənd daxilində inteqrasiya, yəni eyni bir fənnin daxilində inteqrasiya. Məsələn, ə, komediya janrı. Komediya janrı ə, dramatik ə, yəni növdədir və deyə bilərsən ki, Axın çıxına dəyən komediyaları ilə komediya janrı mövzusunu fənd daxilində yəni, inteqrasiya eləyə bilərik. Və yaxud da fonetika bölməsini, fonetika mövzusunu dilin ədəb, ə, ədəbi normaları mövzusu ilə inteqrasiya eləyə bilərik də da fənd axlı, yəni fənnin içində. Sonra və yaq da satirik ədəbiyyatı Mizerab Sabirin yaradıcılığı ilə ə, nədir? İntegrasiya edə bilərik. Və yaq da cümlə üzvlərini sintaktik təhlillə, yəni burada dediyim Azərbaycan dilinə aiddir. Cümlə üzvlərini sintaktik təhlillə integrasiya eləyə bilərik. Özüm çoxlu misallar verirəm ki, kumpeyninizə hətta olsunlar. Çünki e, yəni 1-2 dənə də olsa belə sual verir. Hətta ola bilər ki, müsahibədə heç başqa sual vermədilər əsas elə bununla verdilər. Çünki əsasən yəni, inteqrasiya çox-çox böyük önəm daşıyır orada. Ki görüm necə sən əlaqələndirə biləsən öz ə, mövzularını. Sizə 5 dənə mövzu verirlər də. Yəni onların motivasiya tədqiqat sualını qoyma ə, həm, necə qoya bilərsən, onu da soruşurlar və bunu da soruşurlar ki, necə inteqrasiya edirsən. Və məsələn ə, Azərbaycan dilində də sifətin müqayisə dərəcələri, ingilis dilində də müqayisə dərəcələri var. Deyə bilər ki, ixtisasın ingilis dilidir. Bunu ə, başqa fənnə inteqrasiya ilə deyə bilərsən ki, adjective ingilis dilində sifətdir, Azərbaycan dilində də sifət bölməsinin ingilisindəki adjective bölməsindən inteqrasiya ilə bilərəm. Bu ingilisən Azərbaycanın inteqrasiyası. Sonra Əlğa Kürçaylin Qaranquş şeirindən biologiyadakı can biologiyada canların analıq hissini müqayisə etmək. Bəli, bu da çox maraqlıdır. Ə, ədəbiyyatla biologiyanı inteqrasiya etmiş oluruq. Əlğa Kürçaylin Qaranquş şeirindən biologiyadakı canları Analıq hissini müqayisə edəndə ana ədəbiyyatla biologiyanı inteqrasiya edə bilmiş olduq. Sonra yenə yəni, Azərbaycan dilində riyaziyyatı, say mövzusu e, riyaziyyatla müqayisə eləyirəm. Həm Azərbaycan dilində var, həm riyaziyyatda var. Yəni rəqəmləri. Sonra ədəbiyyatda püstə ağacı E, İbrahim Bəyovun hekayəsini, e, yəni püstə ağacı İbrahim Bəyovun hekayəsini təsvirincə sənətlə inteqrasiya etmək, püstə ağacını təsvirincə sənətlə, yəni şəklini çəkməklə, birfərqə, yəni, ədəbiyyatla təsvirincə sənəti e, inteqrasiyası. Ümumiyyətlə ədəbiyyatla təsvirincə sənətin inteqrasiyası daha çox ön plandadır. Niyə? Çünki ədəbiyyat hər şeyi sözlərlə çatdırır. Təsvirincə sənət hər şeyi, yəni həyatı rəsmlə, şəkil çəkmə ilə, təsvirlə çatdırır. Eyni şeydirlər. Biri sözlə çatdırır insana, biri təsvirlə çatdırır. Sonra başqa nə edə bilərik? Caharkax Caharkax əfsanəsini musiqi ilə inteqrasiyada eləmək mümkündür. Yəni belə əlaqələr qurmağımız niyə sizə çox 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 kömək olacaqdır. Sonra məsələn, eee tarixi nənin nə inteqrasiyə bilərəm Azərbaycan dilinə. Məsələn, yazılı mənbələr, piktografik yazılar Məsələn Azərbaycan dilində də var, onu tarixlə inteqrasiya edə bilərik. Və ya da tarix ədəbiyyatla inteqrasiya edəyik. Cəlil Məmməd Quluzadən Qurban Əlbəy heyçəyəsi Azərbaycanın Rusiyadakı asıllığını repressiya dövrünün özündə canlandırır. Ədəbiyyat tarixlə inteqrasiya olmuş oldu. Sonra riyaziyyatla tarix eləyək. Riyaziyyatla tarix məsələn xronoloji məsələlər, Hicri miladi təqvimdəki hesablamalar, bunlar hamısı tarix nə riyaziyyatın kontaktını, inteqrasiyasını göstərir. Sonra coğrafiya ilə tarix eləyə bilərik latco coğrafiya ixtisasını tarixlə ilə deyə bilərsən ki Azərbaycan ərazisinin təbii coğrafi şəraiti Yəni bu tarixdə də var, coğrafiyədə də var. Azərbaycan tarixində onun təbiət coğrafi şəraitdə coğrafiya. Sonra deyə bilərdi təsvir incəsənəti tarixlə inteqrasiya elə. Deyə bilərsən ki, paleolit, mezolit dövrü abidələrinin tapıldığı yerlərin xəritəsi tarixlə təsvir incəsənətinin əlaqəsinin inteqrasiyasını göstərir. Son deyə bilər ki, informatika ilə tarixin inteqrasiyası elə. Deyə bilərsən ki, Azərbaycanın sosial iqtisadi inkişafına dair ə, qrafiklər, Azərbaycan məsələn sosial iqtisadi inkişafına dair diaqramlar bunlar tarixlən informatikanın əlaqəsini göstərir. Sonra deyə bilər ki, musiqi ilə tarixin e, inteqrasiyası ilə, indi məndən çox tarixlə öyrəmişəm buna görə. Deyə bilər, e, deyə bilərsiniz mədəni irsimiz, yallı rəqsi, bu musiqi ilə tarixin inteqrasiyasını göstərir. Sonra həyat bilgisindən tarixin inteqrasiyası ilə, məsələn, daxili xarici siyasətlər, sonra dinlər, e, İslam dini, nə bilim, e, ya da budizmdə, xristian dinində bu həyat bilgisindən tarixin inteqrasiyası. Sonra kimiyanın tarixini necə inteqrasiya edirsən? Məsələn, istehsal təsərrüfat sahələri, təbii amillər, ə, sonra ə, alimlər, onların həyatı, bunlar kimiyanın tarixə ilə əlaqəsidir. Bəs fizika ilə tarixi necə inteqrasiya edərik? Kapitalizmin inkişafı, Newton ixtiraları, əsrlərə aid kəşflər, bu da fizika ilə tarixin integrasiyası olmuş olur. Bəs biologiyayla tarixin inteqrasiyası necə deyə bilərik? Məsələn, neandertal, homosapiensin bədən quruluşları, təkamül prosesi, bunlar tarixlə biologiyanın inteqrasiyasını göstərir. Sonra texnologiyayla tarixin necə əlaqəsini qura bilərik? İntegrasiyasını, məsələn, kürə əmək alətləri, yaşayış evlərini bənzər, kiçik formalı əşyalar düzəltmək, bunda tarixlə texnologiyanın inteqrasiyası. Yəni on ki, bu, bu dediklərim o qədər sizə kömək olacaq. Ağaq, yəni orda Özünüzü e, çaştırmasanız. bu ıı, özünüzdən də dediyim kimi əlavələr də eləyə bilərsiniz. Sadəcə indi bu, bu mən sizə kömək eləyəcəyim qədər olandı. Özünüz də əlavələr eləyə bilərsiniz. Məsələn, mən sizə dedikcə deyə bilərsiniz ki, "A, mən də bununla bunu eləyə bilərəm." İntegrasiya, yəni ıı, dediyim kimi hər kəsin öz düşüncə potensialını özünə yönəldəcək. Sonra deyə bilər ki, fiziki tərbiyə ilə tarixin integrasiyası elə. Məsələn, ordunun növləri, düzlüş qaydası, rütbələr, bunlar tarixlə fiziki tərbiyənin integrasiyasıdır. Sonra ingilis dilindən fiz tarix inteqrasiyaları. İndiəs müəllim nə tarix nə qədərdir? Mən tarixi çox sevirəm buna görə. Hə, ingiliscə tarixə necə inteqrasiya edə bilərlər? Anglo-saxsların həyatında bəs edəndə onu tarixlə və ingilis dilindən əlaqələndirə bilərik. Sonra <coughs> ümumi tarixin Azərbaycan tarixini gəni əlaqələndiririk. Makedoniya İskəndərinin Azərbaycanə yürüşi. Makedoniya İskəndər ümmi tarixdə, Azərbaycan yürüşdə, Azərbaycan tarixində. Yəni bunları belə əlaqələndirmək mümkündür. Davamlı ikinci hissədən deyəcəm. Aha, e, davam edirik. Məsələn, e, siz deyə bilərlər ki, e, ixtisasın kimyadır, bioloji fənninin e, inteqrasiyası ilə. Deməlsən ki, yəni də dorsa deyə bilərsən ki, e, məsələn, karbon monoksid mövzusu e, mövzuna aid, yəni onu biologiyanın kimiyə ilə inteqrasiya edə bilərəm. Deyə bilərsən ki, qanın tərkibi hemoqlobindən ibarətdir və hem dəmirdir, Fe kimi işarə olunur və globin e, zülal deməkdir. Və karbonmonoksid tənəffüs zamanı, e, yəni e, zamanı qandakı zülal aktiv birləşir, yəni bunun tənəffüs zaman qandakı zülal aktiv birləşir və e, oksigen qanda Iı, daşınmasına mane olur və bu zaman da baş ağrısı, ürəkbulanma və nəticədə də zəhərlənmə baş verir. Çünki ıı, karbon monoksid güclü, zəhərli qazdır. Bəli, burada artıq mən kimyanı və biologiyanı əlaqələndirmiş oldum. Yəni fənlər arası inteqrasiya etmiş oldum. Və yoxsa nə deyə fotosintez deyə bilərik kimyanı e, yenə biologiyanı inteqrasiya edir. Burada da fotosintez bölməsindən eləyə bilərik. E, deyə bilərik ki fotosintez bölməsində məsələn bitki günəşin enerjisindən istifadə etməklə kimyəvi çevrilmə yolu ilə qeyri-zubi maddələrdən karbon qazı və suyda nəzərə tutub mürəkkəb zubi maddələr yaradır və fotosintez zamanı iş ış işıqda Üzvi maddə yaranması ilə bərabər həm də ətraf mühitə oksigen xaric edilir. Və e, bu artıq kimyanın biologiyanın əlaqəsi olmuş oldu. Yəni kimyada belədir ki, bitkilər karbon qazını udur, ferment və günəş şüalarının təsirinə reaksiya daxil olur və karbohidratların karbohidratları əmələ gətirir. Və bu prosesdir fotosintez adlanır. Bəli, elə bir bunu kimya ilə biologiyanı əlaqələndirmiş olduq. Bəyəq yuxarıda dediyim o karbon monoksiddə də deyə bilərsiniz ki, o yuxarıda dediyimlərdən əlavə deyə bilərsiniz ki, karbon monoksid e, kimiyada, yəni belədir ki, təmiz halda e, iyisiz havadan e, bir az yüngül qazdır, suda pisəli olur, güclü zəhərdir. Bu, onun kimyə nə ilə əlaqəsidir? Biologiyayla nə əlaqəsində? İncə dedik ki, nələr, nələr olur və nəticədə zəhərli, zəhərlənmə baş verir, çünki karbon monoksid güclü, zəhərli qazdır. Sonra kimyanı e, fizika fənnindən desələr incə inteqrasiya eləyirsən. Deməli, deyə bilərsiniz ki, naqillər əsasən güclü elektrik keçiriciliyi qabiliyyəti olan metallardan düzəldilir və bu metallara alüminium və sərə, yəni başqalarını misal gətirə bilərik. Yəni bunun ə, fizika hissəs, kimiyə hissəsində də belə deyə bilərsiniz ki, atomun radiusu artanda xarici təbəqədə olan elektronlar nüvə tərəfindən zəif cəz zəif cəzb olunur və onların ayrılması asanlaşır. Yəni metallıq redüksiya edicilik yəni xassəsi artır və qeyri-metallıq azalmış olur. Metallıx xassəsi güclü olanlar elektrik keçiricilik qabiliyyətinə malik olurlar. Bunlara da misal bayaqlarda çəkdik. Yəni bunu da belə deyə bilərsiniz. Yəni e, kimiyada ümumiyyətlə qazların həcmini, sıxlığını və kütləsini e, əsasən yəni bu mövzuda da. Yəni bundan əlavə də, ya bu mövzu ilə də inteqrasiya edə bilərsiz fizika ilə, kimya ilə. Sonra coğrafiya ilə deyə bilər ki, ixtisasın coğrafiyadır. Coğrafiyanı fizikanı necə inteqrasiya edirsən? Deyə bilərsən ki, şimşək çaxı zaman elektrik boşalması baş verir ki, və bu zaman havadan e, sərbət azotlar ətə muarif olur və bu da bitkilərin inkişafı üçün çox xeyirdir. Və kimiyada da azot zülalı maddələrin tərkibinə daxildir və 5-ci qrupda əsas ıı, qrupa daxil olan elementlərdir və şimşək e, çaxan zaman əmələ gəlir. 200 e, dərəcədə hissən əmələ gəlir. Bu da coğrafiyanın kimyanın əlaqəsi. Deyə bilər ki, ixtisasın tarixində kimyanı necə inteqrasiya edirsən? Deyə bilərsiniz ki, eramızdan əvvəl 2000-ci illərdə Qədim Misirdə texniki cəhtdən ilk dəfə yaranıbdı. Və 741-ci ildə ərəblər İspaniyanı, 641-ci ildə e, Misri işğal edəndən sonra Avropaya bu biliklər, yəni kimya haqqında biliklər yayılmağa başlamışdır. Bu da tarixlə kimiyanın əlaqəsidir. Sonra deyə bilərdi ki, həyat bilğisi iqtisası onu kimiyənə əlaqələndir. Məsələn, ağaclara, bitkilərə düzgün qulluq göstərmək üçün onlara lazımı gübrələr, yəni fosforlu, kalyumlu, azotlu gübrələr vermək lazımdır və kimiyada da fosforlu gübrələri sadə e, superfosfat e, fosforitlərin və ə, ə, apat ə, apatitlərin sulfat tur, turşusu ilə qarşılıqlı təsvirindən, daha doğrusu, qarşılıqlı təsirindən alınır. Yəni bunu da belə demək mümkündür. Yəni həyat bilgisi ilə kimyanı ə, birlikdə təsvir eləmək mümkündür. Yəni ə, özünüz də dediyim kimi yenə əlavələrlə eləyə bilərsiniz. Sonra ə, sonu nə deyə bilərik? Riyaziyyatla kimyanın əlaqəsi necə demək olar? Riyaziyyatda məsələn deyirəm ki, tənliklərin həlli ilə məsələlərin tapılması, tənasüflərin qurulması və həllinə aid misallar, kimiyada da tənliklərin vasitəsilə formul formula-formula dan elementin tapılması bunlar riyaziyyatla kimyanın əlaqəsini göstərir. Məsələn, tənasüb vasitəsilə məsələlərin həlləri, koordinat sistemindən istifadə məsələn, qatılığı falan ölçəndə, yəni riyaziyyatla kimyanı əlaqələndirmiş olduq. Bəs deyə bilər ki, dinlə. Kimyanın dinlə nə əlaqəsi var? Məsələn, kişilərə qızıl taxmaq olmaz deyə e, cənab Allan, yəni belə bir fikir boyuyuruq ki, e, çünki qızıl da aktiv metal olduğu üçün bədəndəki suyun oksigeni ilə reaksiyaya girir, yəni oksidləşir. Bu zaman da bədən e, bədənin suyu quruyur və kişi hüceyrələri susuzlaşır və nəticədə də spermalar zəifləyir, sonsuzluq əmələ gəlir. Yəni dinlə əlaqəsi var kimiyanın deyə bilərlər titinən ağaəsvar. Yoxsa İslamda ə, Allah buyurur ki, qibləyə doğru kəsilməyən heyvanları yeməyin. Elmi zəhə də yəni belədir ki, bilirik ki, qanın tərkibi dəmir və zulladan ibarətdir və bir də qiblə yerləşən Məkkə şəhəri dünyada yegəni yed ki, elektrostatik cazibə qüvvəsi daha güclüdür və yəni üzü qibləyə heyvanları kəstikdə qandakı təmir daha çox cazibənlər və bu da qanın bədəndən daha çox, daha çox təmizlənməsinə səbəb olur və ə, bu ət insanlar üçün həm sağlam qida, həm də dadlı olmuş olur. Yəni belə maraqlı integrasiyalar da deyə bilərsiniz. Sonra ə, ə, deyə bilərsiniz ki, Cəmat Vurğunun ə, ananın öyüdü 1941-ci ilin 23 də hazırlanmış, və e, yəni ədəbiyyat fənninə aiddir bu. 1941-ci ildə də Böyük Vətən Müharibəsi başlayıbdı. Bu da tarix fənnini üzrədir. Müharibədə iştirak edən ölkələri də e, coğrafiya fənninə əlaqələndirmək olur. Deməli biz eyni anda ədəbiyyat, tarix və coğrafiyanı əlaqələndirmiş olduq. Səməd Vurğun ananın öyüdü. Bu ədəbiyyat hadisə oldu və onun içində Böyük Vətən Müharibəsindən e, yəni e, 41-ci ildədir, yəni 41-ci ildə yazılıb da o da. Böyük Vətənmüharibəsi başlayıb və tarix fənində də müharibədə iştirak edən ölkələri, əsasən coğrafiya fənində də müharibədə iştirak edən ölkələri misal çəkə bilərsiniz. Sonra ə, Qazan Bəyən oğlu Uruz bəyən Tustaq olduğu boy. Bu ədəbiyyat fənnin üzrədir. Əsərdə adı çəkilən yerlər, məkanlar coğrafiya də olmuş olacaq və həmin dövrdə böyük imperiyalar yaratmış türk xalqlarının tarixi ilə əlaqələndirmə ümumi tarix fənninə aid olmuş olacaq. Yəni burada biz ədəbiyyat, coğrafiya və tarixi əlaqələndirdik. Sonra Şahir İsmail Xətərinin Baharıya səhrini ədəbiyyat fənnini yəni ədəbiyyat fənində Şahir İsmail Xətərinin Baharıya səhrini bahar fəslində bitki və heyvanların oyanışı ilə təbiətdə baş verən hadisələrin təsvirinə görə Yəni nə vaq qərndəbləri biologiyayla əlaqələndirə bilərik. Burada da ədəbiyyatla biologiyanı əlaqələndirmiş olduq. Və Mükəmmilmiş bu gün Həyat sevgisi şeiri ilə neçə ildə yazıb 1935-də. Əhməd Cavadın həmin ildə, yəni 1935-ci ildə Yazçılar ittifaqına üz seçilməsini inteqrasiya edə bilərik. Sonra 1914-cü ildə əsl eşqin dini etiqad üzərindəki təntənəsini əks etdirən Şeyx Xan faciası ee yazılıbdı və ədəbiyyatda da 1914-cü ildə yenə yəni ədəbiyyatda yazılıbdı və 1914-cü ildə 1-ci dünya müharibəsi başlamışdı. Burada tarix fənnininlə əlaqəli e, nədir misal ola bilər? Belə. Sonra bundan ayrı nə misal çəkə bilərik? E, məsələn, <coughs> Azərbaycan, yəni ə, Azərbaycan başqa, yəni mədəniyyət ölkələri, yəni başqa mədəniyyətlərlə də misalları çəkmək olar. İndi mən hələ ki bu billər deyirəm. İngilis dilində planetlərə aid olan mətni keçəndə onu astronomiya elmi ilə də inteqrasiya etməyə bilərik. Məsələn, biz planetləri və günəş günəş sistemini adlandırırıq. Günəş sistemi 9 planetdən ibarətdir. Merkuri, Venüs, yəni onun ingilis dilində bir-bir adlarını sayırıq və bütün planetlər güneş yəqin ətrafındadır. Günəşə yaxın planet Merkuri'dir. 2-ci planet isə Veneradır. Yer kürəsi 3-cü planetdir. Yer kürəsi 3-cü planetdir və s. belə davam etmək mümkündür. Yəni elə əlaqələndirmək təha uşaqların da marağına səbəb olacaq. Və ən əhəmiyyətli İngilis dilini tarix elminə inteqrasiya edəyək. İngilis dilində uşaqlara Amerikanın istقلال müharibəsi haqqında mətn oxuyuram. Deyirəm ki, 1775-ci ildə. Hə, bir də onu deyim ki, İngilisində şərt deyir ki, hamısını ingiliscə deyəsən. Sadəcə bir motivasiya və bir də tədqiqat sualı ingiliscə deməyiniz bəs eləyir. Məsələn, deyirəm İngilis dilində uşaqlara istقلال müharibəsi haqqında mətn oxuyuruq. 1775-ci ildə başlayan, dur, uşaqlara oxuyuram. 1775-ci ildə başlayan Amerikan İstiqlal Müharibəsində orduya başçılıq etmək üçün George Washington seçilir və həmin vaxtda Orudu palaca idi. Əskərlər təcrübesiz idi və silahlar da az idi. Lakin Britaniya ordusu böyük və güclü idi. Və Vaşinqton belə bir plan fikirləşir. Milad gecəsi 1776-cı ildə onun əskərləri düşmən üzərinə hücum edirlər və düşmən belə bir gecədə heç vaxt hücum gözləmirdi. Beləcə Vaşinqton özünün ilk qələbəsini qazanır və George Vaşinqton həyata keçirdiyi bu əməliyyatı Azərbaycan tarixində Horadiz əməliyyatı ilə inteqrasiya etmək oulardır belə. Bunu tarixlə İngiltaniyə əlaqələndirmiş olduq. Yəni Horadis əməliyyatı da 94-cü il yanvarın 4-dən 5-ə keçən gecə baş vermişdi. Həmin əməliyyatdan orduya ə, əsasən o Adı Necramaldanov. Ramaldanov, Ramaldanov başçılığı edirdi və həmin əməliyyatda düşmən üzərinə 3 istiqamətdə hücum edildi və bir istiqamət Murovdağ, Kälbəyəni Murovdan Kälbəcər, o biri istiqamət Tərtaraq dərə və üçüncü istiqamət isə Füzuli Beyləqan istiqamətində, yəni həmin bu Horadiz əməliyyatı olmuşdur və düşmənin arxasına 400 nəfərdən yuxarı heyət göndərildi və heyətin əsas məqsədi arxadan gələn qüvvələrin yollarının bağlanması ilə bağlı idi və İran istiqamətində idarəçiliyi itirən düşmən gözlənilmədən hücuma məruz qaldıqları üçün öz mövqelərini qoyub qaçır və bizim ordumuz həmin əraziləri düşməndən azad edir və bu əməliyyat ildırım sürəti, ildırım sürətli bir əməliyyat idi. Və hər iki əməliyyatda ordunun qəhrəmanı pul ıı, və şöhrətlə maraqlanmayıbdı, hər iki qəhrəman öz ölkəsinə kömək etmək üçün maraqlı taktikadan istifadə edir və hər iki əməliyyatda düşmən gözlənməs hücuma məruz qalır. Yəni belə maraqlı və dəstərləri əlaqələndirə bilərsiniz. Aha, davam edəyəm. Məsələn, deyirəm ki, Azərbaycan mədəniyyətinin digər dövlətlərlə əlaqəsi bunu yəni bu inteqrasiyadır. Azərbaycan mədəniyyətinin İran və Ərəb mədəniyyəti ilə güclü əlaqələri olubdu və onların ortaq dini, mədəniyyəti, tarixi əlaqələri vardı. Arxeoloji tapıntılar və müasir dövrə qədər gəlib çatmış maddi abidələrdən Azərbaycan ərazisində qədim dövrdə Qopusdan petroqlifləri, sonra Qafqaz-Albaniyas dövründə Ləkid məbədi mədəniyyəti inkişaf etmişdir. Burada yəni tarix ilə təsvirincə sənəti əlaqələndirmiş oluruq. 20-ci əsrdə Azərbaycan can Rusiyanın tərkibinə daxil olması ilə burada yaşayan insanlar Rusiya mədəniyyəti və onun vasitəsi ilə dünya mədəniyyəti ilə tanış olublar. Yəni burada da təsvir incisənətlə tarixə əlaqələndirə bilərik. Sonra texnologiya ilə tarix incisənəti ilə əlaqələndirək. Case of tarix incisənəti, təsvir incisənəti əlaqələndirək texnologiya fənninə. Məsələn, texnologiya dərsinə uşaqlar plastildən istifadə edirlər və incisənətdə təsvirin gəsənətdə. Yəni plastilinın heykəltəraşlıqda işlədilən və mumdan hazırlanmış e, plastik kütlədir. Yəni plastilin əsasən, yəni heykəltəraşlıqda istifadə olunur və 1-ci sinifdə oxuyan şagirdlər texnologiyada texnologiya tədris mövzuları ilə Məntiqi əlaqələr qurmaq üçün ana dilindən faydalanmalıdırlar. Məsələn, yəni uşaqlara hadisələr və şəkillər üzrə danışmağı, nitqində sadə bədii ifadələrdən istifadə etmək tələbi qoyulur və bu prosesdə təsvirincə sənət fənninin əlaqəsi ondan ibarətdir ki, şagirdlər əsas rəngləri tanısınlar və onları sadalasınlar. Ümumiyyətlə elə ibtidai sinif demək olar ki, təsvirincə sənətlə əlaqəlidir, çünki hər şey şəkillərlə falan əlaqəlidir. İndi mən sizə başqa bir e, mövzudan də izah verəcəm. Məsələn sizə deyə bilərlər ki, mövzu məsələn ədəbiyyatdan, ədəbiyyatda hər hansı bir mövzunu mənə təlim üsulunda e, uşağa necə keçərsən? Deyə bilərsən ki, məsələn, e, Şəhriyar haqqında uşaqları e, mövzumuz Şəhriyardı, uşaqlara təlim üsulu olaraq bibödən istifadə edib dərs keçə bilərəm. Məsələn, Lövədə 3 xana çəkərəm, 3 cədvəl çəkərəm. Yəni birinciyə yazıram, bilirəm. İkinciyə yazıram, istəyirəm, bilim. Üçüncüyə yazıram, öyrəndim. Uşaqlara bilirim hissəsində sual qeyd eləyərik ki, ilk şairlərin Behçə təxəllüsü ilə çap olunmuşdur. Yəni uşaqlar, bildi. Ümumiyyətlə sual verirəm ki, uşaqlar, Şəhriyər haqqında nə bilirsiniz? Uşaqlar məsələn deyir ki, Behcə təxəllüsü ilə çap olunubdı iki şeirləri. Sonra məsələn başqa şair deyir ki, 1924-29-cu illərdə üç kitabı çap olunub. Bəs sual verirəm ki, uşaqlar, ayrı nə bilmək istəyirsiniz Şəhriyər haqqında? Yəni motivasiya tədqiqat sualımızdan sonrakı etapdır ha bu. Yəni artıq bilirlər ki, bizim mövzumuz Şəhriyərdir. Deyə bilərsiniz, deyə bilərsiniz ki, uşaqlar, hansı əsərləri Xorasan da sürgün illərində yazılıb. Uşaqlar bu məunu bilmirlər. Ona görə bunu bilin bölməsinə yazırıq. Sonra deyə bilərəm ki, Façça yazdığı tərcüməi hal xarakterli poemaları hansılardır? Bunu uşaqlar bilmir. Yazırıq və dərs in sonunda uşaqlar artıq araşdırma apararaq öyrəndikdən sonra öyrəndiyimizi yazırıq ki, Şeir və hikmət əsərində qardaşlığa, xeyirxahlığa çağırış ol var və Heydər babaya salam poeması yaradıcılığının zirvəsidir. Yəni bunu da bir bölsündən istifadə edib uşağa keçə bilərsiniz. Sonra deyə bilər ki, müəllim, debatı məsələn dərsində debatdan necə istifadə edirsən? Orda sual verə bilərlər müsahibədə. Məsələn deyə bilərsiniz ki, Anarın keçən ilin son gecəsi əsərində məsələn övladların biqanəliyi, biqanəliyi, sonra zamanın ailə münasibətlərinə təsiri, fərqli nəsillərin həyata baxış tərzi, bunları yəni debat şəklində reallaşdıra bilərik. Aha, davam eləyəm. Müsahibədə sizə sual verə bilərlər ki, mövzumuz Sığmazam qəzəldir. Onu hansı təlim üsulu ilə dərsə yəni keçə bilərsiz? Məsələn, deyə bilərsiniz ki, Sığmazam qəzəlinin söz assosiasiyaları adlı təlim üsulundan istifadə edərək reallaşdıra bilərəm. Məsələn, lövhədə Sığmazam qəzəli yazıb kənarlara oxşar əhərləri qoyub suallar qoyuram və uşaqlara deyirəm ki, Sığmazam qəzəli haqqında nələr bilirsiniz? Məsələn, şagirdin biri deyəcək, "Əruz vəzində", digəri deyəcək, "Rəcəz və bəhrindədir", biri deyəcək, "Tərcə" etər qətaətdir. Sonra biri deyəcək 15 beytdən ibarətdir. Biri deyəcək Nəsiminin hürrufi görüşləri əks olunub. Yəni bunlar e, sığmazam qəzəlinə aid ola bilər. Əlbəttə ki, sığmazam qəzəlini əvvəldən heç-heç oxuyub, ikinci də etapda, yəni bunları verəndə e, artıq uşaqda elə bir əvvəlcədən məlumat olmuş olmalıdır. Sonra Venn diaqramından deyə bilər ki, müəllim Venn diaqramından necə istifadə edirsən? Deyə bilərsən ki, mənsübiyyət şəklitsinlə təsirli hal şəkilçisini Venn diaqramında reallaşdıra bilərəm. Məsələn, mənsübiyyət şəkilçisinə aid olanları yazaq. 1-ci 2 dairə çəkərəm. 1-ci dairənin içinə yazaram. Yiyəlik haldan sonra gəlir. Sonra ə özündən sonra hal şəkilçisi qəbul edir. Bu mənsubiyyət şəkilisinə aiddir. Və dairələrin kəsişdiyi yerə yazaram ki, hər ikisi adlara, yəni adlara Ad olan hissələrə artırılır və ismə məxsus şəkilçilərdir. Yəni həm təsiri hal şəkilçisidir, həm də mənsubiyyət şəkilçisidir. Bunan oxşar cəhətlərini dairənin ortasına yazıram. Təsirli hal şəkilçisinə aid olanlar isə müəyyən və qeyri-müəyyən olur, özündən sonra heç bir hal şəkilçisi qəbul eləmir. Qeyri-müəyyən forması yalnız təsirli feilin yanında gəlir. Yəni bunlar fərqli olan tərəfləri qıraqlara yazırıq. Kəsişən hissəyə isə hər ikisi adlara artılır və ismə məxsus şəkilçi şəkilçilərdir. İə, bilərik. Yəni bu da Venn diaqramındandır. Sonra deyə bilərik ki, anlaşığın çıxarılmasını, anlaşığın çıxarılması təlim üsulunda necə istifadə edirsən? Deyirəm ki, bildiyiniz kimi assosiasiya söz assosiasiyaları ilə anlaşığın çıxarılması təlimləri bir-birinin əksidir. Bayaq ortada sığmazam qəzəli yazıb qıraqlara ox işarəsi qoyduq, amma indi orta hissəyəni sual işarəsi qoyuruq, qıraqlara yazırıq ki, ə indəsəz orta hissəni tapdıq ki görək nədir ortaya sual işarəsi qoyuram və qıraqlara yazıram ki uşaqlar mənzum dramdır 20-ci əsrdə qələmə alınmışdır əsərdə iki sənətkar obrazı diqqət çəlbəyir və istilacı hökmdar obrazı yaradılmışdır ədəbiyyat tarixi bu dediyim əlbəttə ki istilacı hökmdar obrazı yaradılmışdır bu nə ola bilər uşaqlar deyirlər səməd vruğunun vaqif vaqif əsəri yəni bunu da belə deyə bilərik sonra ə, sonra nə deyə bilərik ayrı Məsələn, ee klasteri, klasterdən bilirik ki, klaster şaxələnmə deməkdir. Şaxələnmədə məsələn deyirək ki, e, Hüseyn Cavidin dramaturqiyasının məhsuludur. E, hadisələr Dağistan da cərəyan edir. Sonra humanist, e, böyürəqli anobraz yaradılmışdır. Yəni bu ana piyesinə aiddir. Yəni bunu klaster şəklində reallaşdırmaq mümkün. Yəni bu inteqrasiyaları mən sizə bacardım qədər çox dedim ki, yəni sizə rahat olsun. Aha, salamlar. Mən sizə indi e, müsahibədə e, sizə düşə biləcək mövzuların e, motivasiya və tədqiqat sualına aid misallar vermək istəyirəm bir neçə. Məsələn, inglisində e, Qarabağ horses now and in the past. Qarabağ atları indi və keçmişdə. Deyə bilərlər ki, bu mövzunu bizə necə motivasiya və tədqiqat sualı olaraq qura bilərsiniz? Deyə bilərsiniz ki, Əvəla, məsəl motivasiya qurmaq üçün uşaqlara deyirəm ki, uşaqlar, ə, evdə məsədiyim ki, bunlar Azərbaycanca olur bu hissələr danışdığımız. Sadəcə motivasiya və tədqiqat sualı ingilis dilində yazılır lövhədə. Yəni Karabakh horses na and yəni, in the past onu yəni uşaqlara motivasiya tədqiqat sualı qurandan sonra bunu lövhədə yaza bilərsən. Sadəcə bu addım. Ancaq belə danışıq Azərbaycan dilində olmalıdır mütləq, çünki bir dəfəm biri hamsını ingiliscə danışmaq istəndə orada ə, Yəni nöqsan tutublar ki, bəki şagitlər əksəriyyəti ingilis dilini bilmir. Siz necə belə danışa bilərsiniz? <coughs> yəni bəzən ingilisini yaxşı bilmək o demək deyil ki, dərs gedişatını düzgün idarə edirsiniz. Yəni onu nöqsan kimi tutmuşdular. Ona görə deyirəm ki, e, orada sual versə belə hamsin ingilisində keçərsiz. Yəni, yaxşı bir şeyimiş kimi deməyin ki, xeyr, bə hamsin keçərəm, xeyr. Sadəcə deməlisiz ki, motivasiya və tədqiqat sualı hissəsini ingilisində deməli. Yerdə qalan çalışmalar onsuz ingilisində olmalıdır. Sadəcə dərsə başa salana kimi hissə hazır öz dilimizdə aparılmalıdır. Hə, deyə bilər ki, Qarabağ Hostent Now and in the Past necə motivasiya qurarıq? Deyə bilərəm ki, məsələn, uşaqlar evlərdə hansı heyvanlar saxlanılır. Biri deyək qoyun, yəni kənd evlərində hansı heyvanlar saxlanılır? Biri deyər qoyun, keçi, at. Gördünüz? At sözünü dərsinin adını mən onlardan aldım. At, yəni horse sözünü mən onlardan aldım ki, at. Deyə bilərəm uşaqlar, ə, bəs Azərbaycanın əsasən hansı səsində hansı səs atlarla məşhurdur? Gördüm məsələn bilmir uşaqlar, məsəl qara bilmirlər ki, Qarabağ atlarına məşhurdur. Deyə bilərəm ki, Azərbaycanın hansı bölgəsi düşmən taptağından azad olanda deyirlər Qarabağ. Avtomatikü mən Qarabağdan at sözünü onlardan aldım və dərsimin avtomatik motivasiyasını və yəni motivasiyasını qurduq. Artıq bildi ki, məsəl motivasiya sistemimizin sualı belə olur. Evlərdə hansı kənd evlərində hansı heyvanlar saxlanılır. Motivasiya sualımız bu olur və ə, tədqiqat sualımız da artıq elə bu. Yəni ə, Qarabağ atları haqqında nə bilirsiniz? Yəni motivasiyada mən artıq Qarabağ və at sözünü uşaqlardan alandan sonra tədqiqat sualında onu yazıram ki, Qarabağ atları haqqında nə bilirsiniz və başlayırıq mövzumuzu davam etməyə, təlim üsulu, təlim formasından istifadə edərək qurmağa. Və ya o da deyə bilər ki, mövzum degree of adjective, e, sifətin dərəcələridir. Biz bunu necə qurarsınız? Məsələn, deyə bilərəm ki, məsələn sinifdə ə, sarı saç, qara saçlı məsələn Əli sarı saçlıdır, Vəli qara saçlıdır. Deyirəm ki Əli ilə Vəlinin dəfərləri var. Uşaqlar deyəcək: "Müəllim, birinin sarı saçı var, birinin qara saçı." Ləfiyə yazıram. Və ya həm də deyirəm ki ə, Məsələn, Seymurla Samirənin çantalarının fərqi nədir? Biri deyəcək, Seymurun çantası böyükdür, birincinki kiçikdir. Böyük, kiçik sözlərini. Yəni bele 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 yazıram sözləri və uşaqlara deyirəm ki, uşaqlar Bunlar yəni sizə nəyi göstərir? Uşaqlar avtomatik deyir, əlamətləri, yəni fərqliliyi göstərir. Onların necə olduğunu göstərir. Necə olduğunu artıq mən sifətin sualının, yəni sualının onlardan almış oluram. Yəni motivasiyamı qurmuş oluram və uşaqlara deyirəm ki, "A, nə? Yəni əlamət bildirəcək ə, sifətlər sadalaya bilərsiniz." Bu da mənim olur tədqiqat sualım. Sonra su sual düşə bilər ki, past care, yəni müsahibədə deyə bilərlər ki, "The past continuous tense form." Keçmiş davamlı necə zaman eee necə yəni motivasiya quruluuna deyə bilərsiniz ki, məsələn, e, orada bir xətt çəkərəm. Bu gün indiki zaman, e, present, past, future qoyuram da, yəni indiki zaman, keçmiş zaman, gələcək zaman. Yəni ortada elə bir eee və vaxtda yox. Şəkillərlən eləyirəm bunu maraqlı olsun deyə. Məsələn, şəkillərlə uşaq anadan olanda, dağlıma gəldi. Uşaq, yəni məsəl uşaq anadan olanda, yəni körpə vaxtı, birə 7-8 yaşında və biraz yaşlı vaxtında. Bunları qoyaram və uşaq belə deyirəm ki, bunların arasında nə nə görürsüz? Uşaqlar avtomatik deyəcək ki, müəllim uşaq vaxtı, yəni əvvəllər, keçmişdə biz, yəni uşaq idik. İndi, yəni ortadakı şəkildəsin, <laughs> yəni o formada, gələcəkdə də daha böyümüş olacaq. Yəni dərsin adı da mən onlardan adı. Bu mənim motivasiya sistemidir. Yəni şəkillərlə qurdum də artıq mən deyirəm ki, tədqiqat sualımdakı uşaqlar keçmiş, indiki, gələcək zaman arasında nə əlaqələr qura bilərik. Mən avtomatik üz dərsinin izahında orta hissədə olan indiki davaməciyə, keçmiş davaməcilərə də o uşaqlara yön verə bilərəm və ya o da deyə bilərəm ki, uşaqlar, e, məsələn, bu həyat tərzinizi mənə danışın. Məsələn, Vəli danışır ki, mən o e, nə deyim Səhər oyandı. Məsələn deyirəm uşaqla məktəbə necə gəldiniz? Deyir ki, mənim mən, e, səhər yuxudan durdum, əl üzümü yudum, yeməyimi yedim. Deyirəm uşaqlar, bunu nə zaman edirsiniz? Deyir keçmişdə. Gördün elədim deyir. Deyir artıq mən keçmişdə sözün ondan alıram. Deyirəm bəs e, sən e, bunları yavaş, məsələn, e, keçmişdə həmen işi, yəni e, gördüyün işi art arda, arda eliyəndə necə deyirsən? Deyər ki, məsələn, mən al üzümü yuyurdum, sonra yeməyimi yeyirdim. Yəni belə-belə qurdu, o, keçmiş davam edir. Yəni cümləni necə qurmaq lazımdır? Onu ondan alıram dərsin adında, sonra bir vermiş oluruq. Sonra deyə bilər ki, my favorite film star. Mənim sevimli, yəni sevdiyim film ulduzum haqqında danış. E, məsələn, yəni mövzumuz budur. Deyə bilərsiniz ki, uşaqlar, e, yəni evdə məsələn hansı əşyalar var motivasiyə qoyuruq ha? Bir deyir telefon, stol, stul, televizor. Televizor səhsını aldım bunlardan. Hə, deyirəm televizorda siz nə edirsiniz? Televizorda televizora baxırıq. Televizorda əsasən nə verilir, nə göstərilir? Mənimlə bir motivasiya sualım olur ki, evlərdə hansı əşyalar var? Yəni motivasiya sualım budur. Hə, uşaq da, yəni ilk verdiyim sual motivasiya sualımdır. Yəni o ipi açarı ilə bir qapını aç-açıq-açıqsa gedirik də. Hə, deyir müəllim, televizirdən multfilmə, cizgi filminə baxırıq, filmə baxırıq. Dem, filmə baxmaq. Film sözünü tutdum bunlarda. Deyirəm, hansı filmlərə baxıbsınız? E, Məsələn, deyir ki, e, Əhməd haradadır? Nə bilim, unbi qalan sirri, eee bunlara baxmışıq deyillər və deyirəm ki, o, ən sevdiyiniz e, məsələn, film hansıdır? Yəni filmləri arasını, filmlərin arasında hansını ən çox sevirsiniz? Bu da mənim tədqiqat sualım olur. Yəni şərt deyil ki, dərsimin mövzusu adı mənim tədqiqat sualım olsun. Əsas odur ki, uşaqları dərsə yönəldəcək formatda tədqiqat sualı qurasınız. Sonra Məsələn deyə bilər ki, sənin mövzun irregular verbs-dur. Qaydalı da qaydasız felər arasında, yəni uşaqlara motivasiya tədqiqat sualını necə qura bilərsən? Deyə bilərsən ki, uşaqlar, məsələn, elə bəyx dediyimiz. Uşaqlar, sər ümumiyyətlə gün ərzində nə edirsiniz? uşaq bir-bir deyir. Müəllim yatırıq, dururuq, dərs oxuyuruq, rəqs edirik, mahnı oxuyuruq, piano çalırıq. O dedikcə həmin sözləri ingiliscə lüğətdə yazırıq və o sözləri yazandan sonra deyirik ki, uşaqlar, bu feillər iki cürə düzəlir. Qaydalı və qaydasız. Yəni motivasiya sualımızı qurduq və feillər necəcürə düzəlir? Yəni artıq biz feilin necəcürə düzəldiyini uşaqlara başa salmış oluruq. Qaydalı, qaydasız deyirik ki, qaydalılar il dişikilə şəkildə düzəlir, qaydasızlar kökündən dəyişir. <coughs> Əsas odur ki, feilləri ondan alasınız. Feilləri onlardan aldıqdan sonra yəni iş asandı. Və ya hoxda deyə bilər ki, məsələn, təsvirincə sənətdən deyirəm, Məsələn, Azərbaycan sənətçiliyini, Azərbaycan sənətçilər təsvincə sənətfə, yəni Azərbaycan sənətçiliyini necə motivasiya tədqiq sualı qurarsınız? Deyə bilərsiniz ki, məsələn, uşaqlar, ölkəmizdə, ölkəmizdə əsasən nələr var? Yəni görməli yerlər haradır? Məsələn, görməli yerlər, məsələn, deyə bilərlər ki, göy göldür, dağdır, daşdır. Yəni onlara deyib, onu da deyə bilərlər və ya gördünüz məsələn, onu deyəndən sonra deyə bilərsiniz ki, ekskursiya vaxtı müəllim sizə əsasən biz sizi mən sizi hara aparmışdım? Məsələn, muzeyə aparmışdım. E, Muzeydə nələr var idi? Bir-bir onlarla danışdırırsınız və digər bu bizim motivasiya sualımız olur və deyə de, e, deməli ki, tədqiqat sualında Azərbaycan e, yəni Azərbaycanda əsasən müxtəlif e, deyə <coughs> Azərbaycan sənətkarlığına dair e, misal çəkmək istəyirəm. Məsələn, bunlar muzeyləri falan göstərdik, heykəlləri göstərdik, yəni heykəlləri falan, onlar haqqında danışandan sonra deyə bilərsiniz ki, Azərbaycan əsasən nə ilə məşhurdur? Azərbaycan sənətkarlığı nə ilə məşhurdur? Azərbaycan sənətkarlığında nə öz əksini tapır? Bu da bizim sənətqər xoyamız sualımız olmuş olacaq. Yəni bacadığım qədər köməkləmiş olum. Düzdür, iqtisadiyyatın təsvinci cəsnəti deyil. E, yəni onu da e, ondan uyğunlaşdıra bilərsiniz. Sonra texnologiya fənində e, deyə bilərik ki, deyə, e, məsələn, tərəvəz yeməklərinin hazırlanma texnologiyası bunu necə e, məsələn, motivasiya qura bilərsiniz və necə tədqiqat sualı qura bilərsiniz. E, deyə bilərik ki, uşaqlar Məsələn, bazarda əsasən nə satılır? Bu bizim motivasiya sualımızdır. Uşaqlar deyir: "Badımcan, pomidor, soğan, ə, bunların adını sadalayırlar və mən deyirəm ki, uşaqlar, bu sadaladıqlarımız nələrdir? Bu sadaladığımızın adı tərəvəzlər. Onlardan da yenə cavab alıb və deyirəm ki, tərəvəzlərdən üç tədqiqat sualımı qoymuş oluram ki, tərəvəzlərdən biz necə istifadə edirik? ə e, mətbəxdə və başlayırsınız bu formatda davam edirsiniz. Və yaxud da deyə bilər ki, texnologiya fənninə aid heyvanlar və quşlar üçün yem tədarüqi texnologiyası. Deyə bilərik ki, uşaqlar, e, yəni e hətta deyəsə cür açılı var. E, yəni uşaqlar artıq cavab verəcəkdi. Yəni bir insanlar, bir heyvanlar. İndi e, deyirəm insanla heyvanların nə fərqi var? E, i̇nsanlar şurulludur, heyvanlar şü yani şursuzdur. Şursuz vəhnlıq varlıqlarda. Şursuz deyəndə yəni dil qabiliyyətləri yoxdur o baxımdan. Və deyirəm ki əmiyyətlə e, e, yəni e, insan nə ilə bəlkə də belə də deyə bilərsiz ki, insan nə ilə qidalanır? Belə də bu çox maraqlı olur, nəvə məqam. İnsan nə ilə qidalanır? Yeməklə. Bəs digər canlılar nə ilə qidalanır? Yemlə. Yəni hər bir canlının özünə xas yeməyi var və ə, hansı canlılar nə ilə qidalanır? Bu bizim olur artıq tədqiqat sualımız və ondan sonra da ev heyvanları, quşlar üçün yem tədarükü texnologiyasında <coughs> diyə bilərsiniz. Sonra məsələn, ə, İbtidai sinifdə deyə bilər ki, sözün həqqi və məcazi mənasında. Burda motivasiya və tədqiqat sualını necə qurarsınız? Sözün həqqi və məcazi mənası. Deyirəm uşaqlar, e, məsələn, indi hüjə əlbizik üzük var. Göstərəm uşaqlara, bu nədir? Qızıl. E, məsələn, qızıl, bu qızıldır. Uşaqlar, biz siz bunu görürsünüz, bəli görürük. Məsələn, e, bu artıq həqiqi mənadadır. Bunu artıq uşaqlara demiş olursunuz. Bəs qızıl sözünü ayrı, ayrı necə istifadə eləməyərlər? Məsələn, uşaqların biri deyəcək qızıl ürək, rəhl, qızıl ürəkli insan, qızıl qələm. Yəni belə. Qızıl qələm artıq indi mən sual verirəm ki, qızıl qələm o deməkdir ki, artıq müəllim qızıl qələmlə, yəni qızıldan hazırlanmış qələmlə qızıq çəkir. O da uşaqla qayıdacaq, "Xeyr. Qızıl qələm" və ya hətta mən də deyə bilərəm ki, "Qızıl qələm". Uşaqla deyə bilər ki, "Mənim qızıl qələm o deməkdir ki, qızıldı." Xeyr. Yəni qızıl qələm o deməkdir ki, yəni ə, işində itidir, işində professional bir insandır. Yəni qızıl qələm laureatı məsələn, eee mükafatı verilir. Yəni o deməkdir ki, işində peşəkardır. Yəni bu o mənadaşıyır. Mə, məcazi mənası var, həqiqi mənası da var, məcazi mənası da var. Bir sözü e, məsələn, həqiqi mənada da deyirəm. Məsələn, deyirəm ki, uşaqlar daş sözündən necə istifadə edirik? Məsələn, yerdəki daş. Bu həqiqi mənadır. Amma daş ürək o deməkdir ki, ürəyi daşdır. Yəni bu tərcüziy soyuqqanlı insanlara deyilir. Bu, yəni tədqiqat sualımızla motivasiyamızı qurmuş oluruq. Aha, davam eləy. Məsələn, deyə bilərlər ki, ixtisasınız antivirus proqramlardır. Onu necə motivasiya və tədqiqat sualı qura bilərsiniz? Deyə bilərsiniz ki, uşaqlar, məsələn, bunu biologiya dərsinə də inteqrasiya elə mələm, çünki orada əsasən viruslar falan var ə onunla da inteqrasiya eləyə bilərsən. Məsələn, deyə bilər ki, antivirus proqramını hansı dərsdən inteqrasiya edim? Biologiyadan. Məsələn, uşaqlara deyə bilərsiniz ki, ə ə məsəl ailələrimizi məsəl dərsdən evə gedəndən sonra Nə edirsiniz? Və ya da səhər sərxo yuxudan oyananda nə edirsiniz? Məsələn, əl üzümüzü yuyuruq. Uşaqlar, əl üzünüzü niyə yursunuz? Bakteriyalardan uzaq qalmaq üçün, bakteriyalar bizi xəstələndirməməsi üçün. Yəni artıq motivasiyan qurmuş oluruq və deyirik ki, bu zərərli məsələn, bu, insanlara zərər verən şeylərdən necə qorunmaq olar? Yəni insanlara mı deyim, əşyalara mı deyim? Yəni bunlardan necə qorunmaq olar? artıq tədqiqat sualımızı da qurmuş oluruq. Yəni ha, hə, yəni dedim ki, özünüz də əlavələr edə bilərsiz orada. Yəni ixtisasınıza uyğun olaraq onları quraşdıra bilərsiniz. Nəsə mobil rabitə texnologiyalarıdır. Deyə bilər necə tədqiqat sualı motivasiya qurmaq olar? Mobil tədqiqat e, mobil rabitə texnologiyalar, məsələn, uşaqlar biz e, Məsələn, nənənizlə babanızla yenilə necə e, görüşürsüz? Məsələn, deyə bilər yanına gedirəm. Məsələn, biri deyəcək, zəng edirik. Zəng gedirsə artıq motivasiyanı tutmuş olduq və tədqiqat sualı olur ki, biz məsələn, e, telefonla necə istifadə edirik? Bu da olur tədqiqat sualımız. Sonra bir dəqiqə. Sonra deyə bilər ki, bir dəqiqə tapın. E, Məsələn, köməkçi və əsas nitq hissələrinin omonimdir. Azərbaycan dilində köməkçi əsas nitq hissələrinin omonimliyi, omonimli adı üstündə, yəni oxşar sözlərin ıı, fərqli mənaları. Məsələn, divan, divan. Divan bir oturduğumuz, bir də ədəbiyyatdakı divan. Bu xəpləri belə misallar çəkərək, məsələn, motivasiya tədqiqat sualımızı qurmuş ola bilərik. Köməkçi və əsas nitq hissələrinin omonimliyi. Yəni həm köməkçi nitq hissələrinin, məsələn, ıı, köməkçi nitq hissələrində indi tam yadıma gəlmir qoşmalar ədadlar bax onlardan misal çəkərək orda nə söz var hə sabah sarı sözü beynimdə o söz kirəşəm sarı sözü bax biri var mənə sarı biri var rəng sarı Bu səksiz də sarıdır. Bu artıq amoniyumdur. Uşaqlara belə misallar çəkərək, indi mə ağlıma gəlmir. Yəni özünüz misal çəkərək misal çəkirsiniz. Bu olur motivasiya və dərsə avtomatikcə açmağa başlayırsınızsa da bu olur sənin tədqiqat sualın. Məsələn, dairə qoşmadan ayrı orada ədatlar falan da var. İndi onların digərlərlə əlaqələrini tutmaq lazımdır. Yəni mən dedim ki, mənim ixtisasım deyildi, mən bunları, yəni şükür ki, bunların birini çəkilə bilərəm. Mənim deyə ixtisasım ingilis dili, əsasən ingilis dilini qura bildim. Digərlərini, yəni çalışdım qədər quru, qurmağa çalışmışam. Sonra, məsələn, Süleyman Rüstəmin Ana Poçt olayın şeirini təhlil et, deyə bilər ki, necə təhlil edə bilərsən. Bu mənim ən sevdiyim şeir idi. İndi biraz yadımdan çıxıb 4 yaşımda ezbər bilirdim bu şeiri. 4 ay vardı ananın gözləri yol çəkildi. Hə, Süleyman Rüstəmin ana pastoryan şeirindən necə motivasiya qura bilərik? Deyə bilərik ki, uşaqlar keçmişdə, e, məsələn, necə məktublaşırdılar? Uşaqlar indi bilməyə, bilən bilir, bilməyən bilmir. Bilməyə, bilməyə. Məsələn, deyə bilər ki, müəllim göyərçinlərlə, quşlarla, yəni xüsusi təlim keçmiş quşlar vardı ki, mə onunla məktublaşırdılar. Yəni artıq yəni məktublaşma nə tutdu və deyə bilər ki, bizi dünya kimə ətraf ana və ə, məktub sözünü də onlardan aldıqdan sonra deyirik bəs məktubu hələ hə ki motivasiyanı qurduq. Deyirik bəs məktubu indi də quşlar gətirir. Uşaqlara sual verirəm. Uşaqlar deyir, "Xeyr, indi paşkalion gətirir." Gördünüz, paştalion sözünü də onlardan aldım, ana sözünü də onlardan aldım və deyirəm ki, ə, nə deyirəm? Artıq tədqiqat sualını qurmağa çalışırıq. Deyirik ki, ə, ə nədir, nə nə tə təd diyə bilərik? İndi hələ uşaqlar ana paşdönə şeirin oxu müfəddədir. Artıq hələ şeirin içindən təbiiyyət sualı qura bilmərik. Deyə bilərik ki, ə, məsələn, ə, insanlara ə, Ana paştoniyamda mətn tədqiqat sualında. İnsanları, məsələn, hal-hazır hal-hazırda yox, insanlarla necə ünsiyyət qurursunuz? Bu tədqiqat sualımızı da belə qura bilərik. Nəyə görə ana paştoniyan sözünə qurmadım? Çünki ana paştoniyan şeirini hələ uşaqlar oxumayıblar, aradan bilsinlər. Ona görə. Və ondan sonra da şeiri açıq-aça gedə bilərsiniz. Sonra ə, biologiyada, ə, məsələn, İnsanın genetikası və tibbi tibb elmi. İnsanın genetikası tibb elmi, məsələn, motivasiya tədqiqat sualı, insanın genetikası tibb elmi. İndi mən biologiyacı deyirəm nə, biraz problem ola bilər. İnsanın genetikası tibb elminə, məsələn, insan necə yaranıb? E, uşaqlar, məsələn, insan e, ilk əvvəl məsələn, insanlar neçə əsırdan yaşamaya başlayıblar. Motivasiya sualımı qururam. Sonra insanlar əsasən hansı xüsusiyyətlərinə görə birləşirlər? Bu da mənim olur tədqiqat sualım. Hansı xüsusiyyətlərinə görə bütün yəni insanı digər canlılardan fərqləndirə Sonra, e, bilərik? Sonra deyə bilər ki, e, məsələn, dünyanın 20 uşağı və iqlim tipləri coğrafiyadan deyə bilərik ki, necə motivasiya, necə tədqiqat sualı qura bilərik? E, buna deyə bilərik ki, məsələn, fəsilləri bir-bir qoyaraq deyirəm uşaqlar, neçə fəslimiz var? Motivasiya quruq. Dörd fəslimiz var. Hə hansılardır? Yay, yaz, payız, qış. Hə uşaqlar deyir ki, e, düzdür. Deyirəm ki, uşaqlar, bu fəslərin bir-birindən fərqi nədir? Deyir müəllim, birində nə bilim, birində soyuq olur, birində isti olur, birində sərin olur. Bir-bir deyirlər. Deyirəm, bəli. Və dünyada da e, yəni hava bu cürə dəyişir. Və dəyişdiyinə görə iqlimlərə bölünür. Əzərbaycanın 11-ci, 19-u var. Yəni belə-belə başlayıram onlara başa salmağa. Sonra eee sonu nə deyə bilərik? Məbləm bucaqdır. İndi fizikada enerjinin saxlanması qanunu. Mən fizikadan elə bilikli deyirəm də onları deyə bilmirəm. Yəni bilmirəm onun nə ilə, yəni mövzunun mahiyyətini bilmirəm. İndi bildiyim mövzular əsasən onları ə, aça bilərəm. Sonra e, maksimal qaçış sürətinin inkişaf etdirilməsi, maksimal qaçış sürətinin inkişaf elə etdirilməsi. Məsələn, insanlar motivasiya quraq ki, uşaqlar, insanlar sağlam qalması üçün nə etməlidirlər? Uşaqlara deyirlər ki, məlumətə daimə gəyirməlidirlər. Görürsünüz, qaçış sözünə yaxınlaşırıq. Yirməlidirlər və yirməklə bağlı hansı idman növləri var? Artıq deyirlər qaçış, qaçış sözünü alıram və ona davamını deyə bilərik. Sonra ıı, sonra nə deyə bilərik? Iı dəqiqə. Məsələn, ə, xudafərin körpüsünü birləşdirdiyi birləşdirdiyi iki Azərbaycan dövləti. Məsələn, burdan tarixdən girmiş ola bilərik. Türkmençay müqaviləsi, Qüristan müqaviləsindən ki, məsələn, Azərbaycanı əsasən ayıran müqavilələr hansılardır və ya hətta Azərbaycana hansı hadisələr baş verib onun tərkibinin parçalanması ilə bağlı uşaqları türkmençay, qüristan danışandan sonra ə, bu nədir? məsələn ində Azərbaycanı ümumiyyətlə Azərbaycanı birləşdirən hansı amillər var? Bax onlar haqqında da danışıb xuda fərini ora, yəni çalmaq mümkündür. Sonra nə edə bilərik? ci dəqiqə kəmiyyətlərin məsələn riyaziyyatda kəmiyyətlərin dəyişməsinin faizlə ifadəsi. İndi faizlənin ifadəsi adı üstündə. Məsələn uşaqlar Azərbaycanda neçə məsələn, keç faiz deməyək. Sinifimizdə neçə qız, neçə oğlan var? məsələn deyir 15 qız, 5 oğlan. E, bunu löfiyə yazırıq və onları, yəni motivasiyan qururuq və onların deyirik ki, uşağa neçə faiz. Riyaziyyat Re də deyir ki, artıq sən məcburson onu adrə demək. Adrə demirsən, yəni humanitar fən kimi deyil ki, tapmaca oynayasan. Riyazət də riyazət fənidir, budur, budur. Yəni artıq bu neçə faiz, neçə olduğunu artıq hesablamayan uşağa yəni tədqiqat sualı qoyaraq göstərmək mümkündür. Bu qədər. Uğurlar. Bacarığım qədər kömək etməyə çalışdım. Bir də onu sizə qeyd edeyim ki, e, müsahibədə əsasən sizə 5 dənə mövzu verilir, düzdür? Ancaq o demək deyil ki, 5 beş mövzunun 5-ini də hamısını soruşurlar e, və ya hətta 3-ünü soruşarlar, 1-ini soruşarlar, 4-ünü soruşarlar. Yəni orada bilinmir. Hamısında bir-bir soruşa bilərlər, düzdür. E, elə bir hal heç olmayıb təmsiz. Sadəcə biləni verə bilərlər, verməyə də bilərlər. Nə tərim, məsələn, 5 dənə mövzu verilibdi. Deyə bilər ki, məsələn, mən səni tarixdən məsələn verib alqonid övdürdüm. O oh, səndən alqonidi soruşursa, səndən dövləti soruşur. Halbuki heç proqramda, yəni verilən sizə 5 mövzunun mövzunun çində heç e, Sasanilər yoxdur. Oncaq o səndən soruşur, deyir ixtisasın tarixdir. Sən e, Nusun alqonidlə Qaraqonni hazırlaysan. Məsələn, Sasani Sovucuram. Sasani necə motivasiya tədqiqat sualı qursan və ya xüsusilə Sasana dövlətini nə ilə inteqrasiya edirsən? Yəni ə, dediyim kimi təkcə 5 mövzu ilə kifayətdən min heç vaq. Özünüzün bələdiyyə düşünce terzinizi, düşüneceğinizi, düşünceğinizde olanları hamısını eee integrasiya, yani düşüncenizde olan mövzuları, sevdiğiniz mövzular. İntegrasiyanı motivasiya sualını hazırlayın. Orada deyə bilərlər ki, mesela ben bu 5 5 mövzun yox, ürəyin istədiyi hər bir mövzunu ele, ele de deyə bilərlər, amma 5 mövzudan olmasın. Ona görə də ə, motivasiya tədqiqat sualını ə, və hə, əsasdakı inteqrasiyanı yaxşı bilmək lazımdır. İntegral, yəni motivasiya tədqiqat sualını yaxşı bilmək üçün ə, bu planlaşdırmaya aid atdığım səsləri mütləq diqqətlə qulaq asmaq lazımdır ki, onları biləsiniz. Onları biləndən sonra dəqiq şəkildə planı qura bilərsiniz. Yəni mən orada ətraflı şəkildə izah vermişəm. Motivasiyadan tədqiqat sualını yaxşı bilməsi və integrasiya nəyə görə əhəmiyyətlidir? Çünki integrasiyanın adı üstündə məqsəd nədir onda? Təlimi asanlaşdırmaq və bir fəni başqa fənlərlə əlaqələndirmək. İnsan nəyə nəsə nəyisə əlaqələndirəndə daha yaxşı yadında qalır. Ona görə də integrasiyanı dediyim kimi bacardığınız qədər yaxşı öyrənməyə çalışın. Yəni düşünməyə çalışın. Çünki insan düşündükcə maraqlı episodlar, maraqlı nüanslar tapır integrasiyada da, motivasiyada da, tədqiqat sualında, sualında da. Çünki hər kəsin öz ixtisası var. Məsələn, mən kimyanı yaxşı bilənəm, mən fizikanı yaxşı bilənmərəm. Kimyacı qərib tarixi yaxşı bilənməz. Yəni hər birinizin öz fənninizin integrasiya tədqiqat sualını, motivasiyanı qurmanız ham digərlərindən daha üstün ola bilər. Çünki hər, o sizin öz əlinizdədir. Əsas qaydasını, keç şərtini bilməkdir ki, motivasiya necə olur, tədqiqat sualı necə olur, onun izahını planlaşdırma dərsinə atmışam. Mütləq ona qulaq asmazsınız. Mütləq qulaq asmısınız dərsin keçirətini bilməyəsiz. Çünki sual verə bilər ki, məsələn, bu dərslə hər hansı bir dərslə iş beş mövzunun içində yoxdur. Bu dərslə hansı təlim üsulundan istifadə edə bilərsən? Yəni qalsan belə ona görə də Yəni dərsi e, ixtisasınızla yaxşı bilməyiniz ön planda durmalıdır. Dədiyim kimi 5 mövzuun üzərində təyyətcə e, fikrinizi cəmləmin. Digər mövzulardan da suallar verilə bilər. Ona görə e, çalışın ki hər tərəfli hazır olmuş olarsınız. İntegrasiyanda, tədrim üsullarında, tədrim üsullarından düzdür, çətin vermir. Yəni biböynü, Venn diaqramını, yəni hər hansı bir mövzunu bildiməsən kimyadan, kimyadan məsələn, onu necə eləyə bilərsən? Beyində canlandır ki, biböynə ya da Venn diaqramı. Yəni ən çox biböy, Venn diaqramı, klasterdir. Yəni bu 5-6 dənə əsas tədrim üsulları, üsulları var da. Düzdür, 60-70 tədrim üsulu var, prosta əsas olanları deyirəm. Onlarla desəniz, yəni necə keçərsiniz? Onu sizdən istəyir. O da planlaşdırma mövzusunda var olanlaşdırma mövzusunu yaxşı biləsiniz, onları eləyə biləsiniz. Və e, inteqrasiya nəyə görə çox önəmlidir? Çünki inteqrasiya sənin e, öz fənnini necə dərindən bilməyini göstərir. Sən əgər dərsini, dərs mövzunu e, keçəcəyin dərsi dərindən bilirsənsə, onu başqa şeylərlə əlaqələndirə bilirsən və başqa şeylərlə əlaqələndirə elə maraqlı olmalıdır ki, onların da diqqətini cəlb eləsin, onlara maraqlı gəlsin. E, onlara maraqlı onlar düşünəcəklər ki, bizə maraqlı gəlirsə, şagirdə çoxdan maraqlı gələr. Yəni dərsin ümumiyyətlə kurikulumda dərsin əsas məqsədi nədir? Təlimi uşaqlara asanlaşdırmaq, dərsi uşaqlara asan şəkildə çatdırmaq, uşaqların dərsi ə, tez bir şəkildə ə, qavraması deməkdir. Ona görə də ə, integrasiya daha çox e, güc verirlər, integrasiya daha çox e, yer verirlər ki, e, siz də orada görə özünüzü lazımi şəkildə göstərə bilərsiniz. Bu qədər. Dəydim kimi, təkcə 5 mövzu yox. Digər mövzulara da aid integrasiya, tədqiqat sualı, motivasiya hər hansı bir tədrim usulundan keçə bilirsiz, onu qurmaq lazımdır. Bir də onu sizə qeyd eləmək istəyirəm ki, müsahibədə əvvəllər 2017-18-ci ilə qədər müsahibədə icmal yazılıb aparılmalı idi. 2017-dən 2018-in artıq qədər onu ə yəni rəfv elədilər. E, Əvvəllər icmal yazırdı. Yəni bu motivasiya tədqiqat sualı, planlaşdırma mövzusunda nə var, nə yox vara bax onu icmal formasında hazırlayıb bu beş mövzuna aparmaq lazım idi. Ancaq sonradan gördülər ki, yəni əksəriyyət bir-birinə köçürüb aparır. O da yəni mənasızdır. Çünki onların əsas məqsədi sizdən inteqrasiyanı necə edəyirsən, motivasiya tədqiqat sualını necə qurarsan, onlar sizin beyininizdə olanı, beyin məhsulunuzu görmək istəyirlər. Ancaq orada hamı ham bir-birinə köçürüb aparır ona görə də çox tendensiya yaşanmışdı həmin vaxtda. Ondan sonra ləğv elədilər ki, ehtiyac yoxdur. Hamı şvay şəkildə eləməliydi. Yazılı şəkildə aparmaq ehtiyacı var. Yazılı şəkildə apora bilərsən nə? Yəni əzbər yaddında saxlaya bilmirsənsə, yəni düzdür, orada həyecan falan da olur. E, Yə yəni, qarşında vərəqdə yazı və apora bilərsən ki, məsələn, bu mövzuya bu tədqiqat sualını, bu motivasiyanı qura bilərəm bu mövzuya bunu. Yəni o 5 dənə mövzu motivasiya tədqiqatını qura bilərsən və eyni zamanda özün də ondan əlavə öz ixtirasına uyğun sevdiyin ərazidə bir neçə dənə mövzunda motivasiya tədqiqat sualını da qura bilərsən. Nə Görə, çünki o da deyə bilərlər ki, əlavə hansı mövzuyu eləyə bilərsən, ona baxıb yadına salıb deyə bilərsən. Şərt deyil ki, hamısını əzbər deyəsən, yəni wonderkin deyəsən. Əlində vərəqdə də baxıb deyə bilərsən yəni yadına salma, sala bilməyin üçün. Ə, əsas odur ki, əzbərcilik olmasın və ən əsası metodik, çox da metodik vəsaitdən götürür, orada inteqrasiya, motivasiya tədqiqat sualı, xeyr, orada mütləq psixoloq, müəllim də oturur. Yəni həmen ixtisas müəllimi də oturur. İxtisas müəllimi sən artıq kitabda metodik vəsaitdəki eyni tədqiqat sualını, eyni motivasiyanı versən, orada ixtisas müəllimi onu göydə tutur ki, sən onu kitabdən əzbərləyibsənsə, o sənin üçün minusdur. Onlar istəyirlər ki, sənin özün necə düşünürsən? Sənin öz yaradıcılığın istilər ki, sən uşaqları necə cəlb edirsən? Metodik vəsaitdəkindən kimi yox. Özün necə uşaqlara maraqlı qurasan dırsə. Əsas məqsəd onu daşıyır. Ona görə də dediyim kimi vərəqdə yazıb motivə əsasən motivasiya və tədqiqat sualdı. Hansı təlim üsulundan keçərsən? Yəni onları yazıb özünüzdə ə, saxlamanız, qarşınızda qoyub vərəqdə saxlamanız ə, sizə kömək olacaqdı. Yəni sadəcə 5 mövzu ilə kifayətlənməmək və əlavə e, mövzulara da ya yəni, e, diqqətlə yanaşmaq, onlara da toxunmaq lazımdır.